Göygöl rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 18 noyabr saat 12 radələrində radarın müşahidə dairəsində yerləşən ərazilərdə əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərdə mülayim şimal-qərb küləyi izlənilir. Yaxın 2 saat ərzində radardan 250 km radiusda yerləşən ərazilərdə hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir.